Premier League saytının onları tanıyaq rubrikasının növbəti qonağı Uğur futbol komandasının qapıçısı Samir Quliyevdir. Samir, özünü biraz tanıdardın azarkeşlərə. Hardanından olmuşsan, nə var? Mən Samir Quliyev 1996-cı il dekabrın 28-də Sumqayıt şəhərində anadan olmuşam. Futbolla neçə yaşından başlamışsan məşğul olmağa? 8 yaşımdan futbolla başlamışam. Harda? Sumqayıt şəhəri Ucum İdman məktəbində. İlk məşqin kim olubdur? Ağa Musa Bağırov. Nə qədər orada məşq eləmişsən? Orada elə uşaq futbolun elə Ağa Musa müəllimdə başa vurmuşam. Ondan sonra hara keçmişsən? Ondan sonra elə Sumqayıtın elə eyni şəhərin əvəzedici heyətində oynamışam. Eyni adlı komandada. Orada nə qədər çıxış eləmişsən? 2 il orada çıxış etmişəm. 2 il. Sumqayıtdan hara keçdin? Sumqayıtdan Şaxtax birinci dəstəyə yükləmişəm. Yəni Qusarın Şaxtax komandasında birinci divizyon. Bəli. Nə qədər məsələn? 2 il də orada oynamışam. 2 mövsüm orada. Ondan sonra? Ondan sonra Zaqatalaya. Zaqatala, Simruq Zaqatala birinci dəstəyə ilə. Nə qədər? Orada da 2 il oynadıqdan sonra Milmuğanda 6 ay oynamışam. Milmuğanda. Milmuğandan sonra hara keçdin? Milmuğandan sonra da elə limitsa çıxartdılar, yəni regional liqaya gəldim. Yəni limit problemi ilə əlaqədar region liqasında Uğur komandasına keçdim. Yəni region liqasında Uğur ilk komandanında sən. Bəli, ondan əvvəl oynamışdım, Həvəskar liqasında oynamışdım, Uğurun Həvəskar liqasında oynamışdım. Prosu regionalda ilk dəfədir. Region liqasında ilk dəfə. Yəni bütün oyunlarında iştirak edirsən. Bütün oyunlarında da durmuşam, əsas heyətdə oynamışam. Sonra milliyə də çağırılmışsan, 10 haqqında da çağırılmışsan. 17 yaşında elə bil ki, Qnatikin turnirində oynamışam, seçmə mərhələlərdə oynamışam. Yəni millinin heyətində yoldaşlıq oyunlarında yoldaşlıq oyunlarında oynamışam, bəli, biri. Aydındır. Bu yeni komandan haqqında nə deyə bilərsən, Uğur komandası, kollektiviniz haqqında nə? Kollektivimiz çox mehriban kollektivimiz var, elə bizi qabağa aparan bizim elə kollektivimiz, mehribançılığımızdır. İnşallah elə məhcin bizim qabağımıza qoyduğu tövsiyələrə görə, yəni çempion olmağa çalışacağıq. Sən çempion olma şansınızı, təkrarlamağınızı keçən mövsümdəki uğuru neçə faiz qiymətləndirirsən? Neçə faiz qiymətləndirəndə orada, yəni elə mən öz fikrimə görə, yəni 100% qiymətləndirirəm. Prosto keçən illə baxanda bu il biraz komandalarda rəqiblər daha güclüdür. Daha güclüdür rəqabət var. Bizim qrup da elə qrupdur ki, Şaxtax, Qusar, Baku City, elə Uğur komandası 3 dənə ən güclü komanda elə bizim qrupdadır. Ona görə də yəni bu qrupda hələ ki lideri. Yəni deyirsən ki, çempionsuz olacaqsınız. İnşallah, inşallah. Yəni deyirəm. Oldu. Təşəkkür edirəm sənə də komandalarına da uğurlar. Çox sağ ol.